Her vaxtınız xeyir, əziz insanlar. Bu Tural Abbaslanın bir videosunu paylaştım. Çok büyük baxış sayı oldu. Sadəcə nə demək istəyərdim sizə? Bu Tural Abbaslı deputatlar haqqında danışır. Deputatlardan rica eləyir ki, siz bunlara qol çəkməyin qarşınıza gələn bu milletin qanunu sorulması üçün bu hazırlanan bəzi qərarlar. Vallahi mən nə demək istəyirəm? Tural Abbaslı başa düşürəm deyil, amma burada belədir də durum əzizlərim. Onlar kimdir ki orada onun qarşısına gələn o bu qərarlara qol çəkməsin? Onlar orada buyruq quludur. Fatı otu, fatı qalx. Kimdir ki, ne? Onlar söz sahibidir mi de? Onlar bu xalqın mənafiyini mi gidiyor? Onlar xalq mı seçirdi ki, onlar gəlsin, sözünü desin, ya öz xalqının qara gününün qarşısına geçsin? Yox. Onlar zaten bu xalqın qanını soranın, Ramiz Mektebin töküntüləridir. Ona görə də əzizlərim, açın qulağınızı eşidin, tsunami gəlir. Neft yoxdur, neft qutarır. Neftin hesabına bütçədən yeyilən pullar idi. Nefti qutardı hesab kitabı. Rövnət kimlərdə bazar açdı, yığdığını yığdı, milyardları da hamısı xarici banklar yığdılar. Yer yetimçələr üçün bizimkilər də, bizim millətin balaları da bir dənə müharibədə ölümə getməyə layiqdir. Başqa onların nə ixtiyarı çatıyor ki, oradan onlara hesab kitab çatır. Yəni siz təsəvvür eləyin ki, 1900-cü ildən torpağı kazandı, oradan neft fontan verirdi. İndi yerin altında dəlmə deşiyi eliflər. Və gəldikcə də aşağı düşür. Yoxdur, neft düşür. Çox sürətdən artıq aşağı düşür. Neftdən sonra da biabırçılıq olacaqdır. Yəni bu bir tsunaminin bir dənə uzaqdan görüntüsüdür, gəlir. Canınızı sazlayın. Bilirsiniz, bunun hamısının günahı kimdədir? Günahı hamısı sizdədir. Günahın hamısı sizdədir. Ramizi də bizə haqq eləyir, Əlisi də haqq eləyir, Vəlisi də haqq eləyir, Dəlisi də haqq eləyir. Çünki biz onlara o şəraiti yaratmışıq ki, bunlar bizim boynumuza minsin, ayaqlarını da buradan sallasın. Başa düşürsünüz? Bir seçki qutusunu tanımayan xalqın kim haqq səsini müdafiə edə biləcək? Orada oturanların hamısı əxlaqsız yuvasıdır. Hamısıdır. Hamısının pulu var, halı var, özləri üçün obyektlərini qorumağa gəlirlər. Müxalifəti də onun kimidir, iqtidarı da onun kimidir. Sən gedib 1400 günün bir dənə gününü, 2 saatına, öz sözünü, balalarının gələcəyi üçün istəməyəndən sonra səndən nə gözləyə bilərik? Heç nə. Başa düşürsünüz? Bu hər kəsin Allah qarşısında, xalq qarşısında, övladı qarşısında olan borcudur. Çünki bu gedib sıradan bir bulletin deyil. Sən övladının gələcəyinə təminat verirsən bu ölkədə. Başa düşürsünüz? Ona görə də bu bəla gəlir. Narahat olmayın. Ona görə də sizin hamınız içimən qarışıq bugün övladlarımız əziyyət çəkirsə, onun günahkarı biz Ramiz Mekteblər kimdir ki? Arvad ermən olandan nə gözləyirsən ki? Onun töküntüləri, o Milli Məclisdə oturanlar var. Biri deyir atamdır, biri deyir anamdır, biri deyir dədəmdir. Vallahi heç kimin oradakı dədəsinə dədə demir, Ramiz Mektebə dədə deyil. Başa düşdüm, oradakilərin hamısı Ramiz Mektebin yetimçələrdir. Biz deyilik ki, bizimkilərdən orada heç kim yoxdur. 10 milyondan orada heç kim yoxdur. Orada satılmışlardır. Biz sadəcə müharibədə uşaqlarımızı müharibəyə göndərməyə lazımıq başqa yerə. Ona görə də açın qulağınızı sırğa eləyin. Bu hələ harasıdır, gözləyin. Tsunami gəlir.